əlimdə işimə baxılmır, uzadırlar işimi, konkret qərar vermirlər, mənim gözüm əməliyyat olmalıdır. Sonra İsmailov Bəhrəm tərəfindən mənə hədələr gəlir ki, bəs onun bütün orada məndə faktlar var. Hədələr gəlir ki, bəs mən Nərgiz Paşayevanın köməkçisiyəm, boş-boşuna özümü yormayınan. Belə baxıram ki, onun bütün o dedikləri fakt öz təsdiqini tapır. Çünki apellyasiya məhkəməsi qanunsuz o qərarı ləğv elədi. Bu da Ali Məhkəmə. 6 aydır mən Ali Məhkəməyə şikayət vermişəm. Hələ bu günlər mən işimə baxıblar. O da yenidən tam baxmayıblar. Yenidə saxlayıblar oktyabrın 7-sinə. Nəyə görə, hansı əsasla saxlayıb, fakt bilinmir. Hakim, sual verirəm hakimə ki, nəyə görə mənim işimi sən uzadırsan? Bir ay yarımda. Nəyə görə uzadırsan? Qonşuluğunda olan az yaşlının ehtiyatsızlığı nəticəsində gözündə proteksiyonik vasitə partlayan vətəndaş haqsızlıqla özləşdiyini deyir. Az yaşlının valideynləri zərər çəkənin əməliyyatından boyun qaçırdıqdan sonra o məhkəməyə müraciət edib. Məhkəmələrin haqsız qərarları haqqında ətraflı danışan şikayətçinin müraciətini sizə təqdim edirik. Axşamı səhv olsun, cənab prezident. Mehriban xanım və bütün Azərbaycan xalqı. Mənim Babayev Xan Məmmədoğlu, Bakı şəhəri, Bakıda doğulmuşam. Bakıda yaşayıram. Deməli, mənim bu şikayətim var, cənab prezident, sizə, Mehriban xanım, sizə. Deməli, mənim başıma gətirilən oyunu hakimlər tərəfindən, sonra bu bəzi polislər tərəfindən. Keçən il yanvarın birində mən o İsmailov Bəhrəm Həsənov oğlu onun oğlu tərəfindən gözümə, sol gözümə, bu gözümə zırh paket atıb bir gözümü kör eləyiblər yanvarın birində. Deməli iki əməliyyat olmuşam Zərif Əliyev adına xəstəxanada. Gözümün içində aparat qoyublar. Müvəqqəti ki, hələ iki əməliyyatlarım da qalıb. Bir gözüm, sol gözüm görmür. Qarşı tərəflə təzə-təzə gəldilər yanıma, getdilər xəstəxanada. Ondan sonra dedilər ki, bəs bizim sənin yanıma gəlib getməyimiz boş-boşunadır. Boş. Ya özümə çarə qıl ginan, nə istəyirsən elə ginan. Get əlindən nə gəlir ona elə. Heç get sübut elə ki, bizim uşaq eləyib sənə gözü. Zırh paket atıb, patladıb, get sübut elə. Necə bir razılığa gələ bilmədi o adamla. Ya, bizim işimiz düşdü Nəsim rayonun polis idarəsinə. Biliyib Yasində oldu işimiz. 19-cu polis bölməsində. Təhqiqatçı. Qərar verdi polis ki, uşaq atıb. Lakin uşağın az yaşlı olduğuna görə 13 yaşı var uşağın. Cinayət işi yoxdur. Bəli, biz de cinayət işi tələb eləmirik uşaqdan. Bu qarşı tərəf getdi bunu Nəsim rayon məhkəməsində hakim tərəfindən orada ləğv elədilər. Mənsiz polisin qərarını. İş ve yenidən baxılması üçün verdilər Nəsim rayonuna idarəyə, baş idarəyə. İstintakçı İslam Mürsəlova. İslam Mürsəlov yenə də qərar çıxartdı polisin qərarını ki, bəli, uşaq atıb, lakin cinayət işi yoxdur. Sonra yenidən qarşı tərəf getdi bunu Nəsimi rayon prokurorluğunda ləğv elətdirdi. Mənsiz o da. Tezdən yenidən baxılması üçün verdilər tezdən İslam Mürsəlovun üstünə. Bu üçüncü qərardır. Yenə də üçüncü qərarda İslam Mürsəlov iki başlı qərar verdi. Birində yazırdı ki, beləliklə istintak yolunda müəyyən eləyə bilmədik ki, kim tərəfindən atılıb. Aşağı bəndində yazırdı ki, beləliklə cinayəti hadisəni törətmiş
İsmailov Mirağa, Bəhrəmoğlu, proteksiyonu vasitə ataraq sol gözümü körləmişdi. Biz də bu qərarı verdik Binəqədirov məhkəməsinə Günel Abbasova, hakimimiz olub Günel Abbasova. Günel Abbasova işə düzgün baxıb, yəni apellyasiya işə düzgün baxıb qərar verdi ki, bəli, uşaq atıb mənim gözümün müalicəsinin ilk əməliyyatların qarşı tərəf eləməlidirlər, mənə kömək eləməlidirlər, mənim daha imkanım yoxdur. Qarşı tərəf yenə də onu götürüb, həmən qərarı apellyasiya məhkəməsinə verib qanunsuz ləğv elədilər. Hansı ki, mən bütün sübutlarım təqdim eləmişəm, qarşı tərəfin o səsləri var idi məndə. Sonra polisin təsdiqi var idi ki, bə uşaq atıb kör eləyib. Bunlara məhəl qoymayıb, mən Binəqədirov məhkəməsinə, rayon məhkəməsinin əsassız saydı, ləğv edib. Ondan sonra da mən tezdəndən yenə də vermişəm Ali Məhkəməyə. Polis də tezdən bir də işə operasiya düzgün baxıb Elçin Mehdiyev tərəfindən istintakçı. İşə düzgün baxıb son konkret qərar verdi ki, bəli, uşaq atıb, fakt təsdiqini tapıb. Uşaq atıb, fakt təsdiqini tapıb, lakin cinayət işi yoxdur. Biz də bunu bu günləri ayın 19-udur da, 2020-ci il ayın 19-udur bu günləri. Bu gün məhkəmə olub. Məhkəmə olub, Gündüz Quliyevdə olub işim, hakim. Bütün sənədləri, sübutları aparmışam. Lakin sənədləri, sübutları fakt ola ola əlimdə işimə baxılmır, uzadırlar işimi, konkret qərar vermirlər, mənim gözüm əməliyyat olmalıdır. Sonra İsmailov Bəhrəm tərəfindən mənə hədələr gəlir ki, bəs onun bütün orada məndə faktlar var. Hədələr gəlir ki, bəs mənim Nərgiz Paşayevanın köməkçisiyəm, boş-boşunu özümü yormayınan, belə baxıram ki, onun bütün o dedikləri fakt öz təsdiqini tapır. Çünki apellyasiya məhkəməsi qanunsuz o qərarı ləğv elədi. Bu da Ali Məhkəmə. 6 aydır mən Ali Məhkəməyə şikayət vermişəm. Hələ bu günlər mənim işimə baxıblar. O da yenidən tam baxmayıblar. Yenidə saxlayıblar oktyabrın 7-sinə. Nəyə görə, hansı əsasla saxlayıb, fakt bilinmir. Hakim, sual verirəm hakimə ki, bən nəyə görə mənim işimi sən uzadırsan bir ay yarımda, nəyə görə uzadırsan? Deyib, mən sizə vaxt qoyuram barışığa. Deyirəm, barışığa vaxt qoysansa, qarşı tərəf barışığa gəlmir. Bu konkret qərar verir, bu sübut da var, polisin sübutları. Yəni, hakim belə hərəkət edir ki, tezdəndən qarşı tərəf gedib o axırıncı polisin qərarını orada şikayət verib deyişsinlər. Tezdəndən bu iş uzansın. Bir sözlə, cənab prezident, Mehriban xanım, çox biabıçı haldadır bu məhkəmələr. Çox biabıçı haldadır. Yəni, Allah göstərməsin, siz özünüz bunu görməsiniz, heç nəyi sübut eləmək olmaz. Vafaq mən Azərbaycan vətəndaşıyam, Azərbaycanlıyam. Narkoman dögüləm, nəşəxor dögüləm, oğru dögüləm. Mənə deyirlər ki, get özün həll elə bu işi. Mən başa çıxmıram, mənim cinayətə vadarlayırlar bu hakimlər, bu yuxarı orqanlar. Mən neynəməliyəm, özüm həll eləyəm, yəni nətər özüm həll eləməliyəm, mənə deyin. Mən Azərbaycan Respublikasının qanunlarına hörmət eləyib, müraciət elədim ki, qanunun yolundan həll olunsun. Amma görürəm ki, uzadırlar, sonra mənə hədələr gəlirlər, lazım olan yerdə mən qorxuzurlar ki, bəs sən onsuz da əldə heç nə eləyə bilməyəcəksən, kimə nə lazımdır, hansısa hakimə biz təsir göstərmişik, işimizi həll edəcəyik. Necə təsir göstəriblər, daha bilinmir, mən deyə bilmərəm onu. Amma bu faktdır, biz qohum olduğuna görə
bu hadisə qohumlarının, mənim bacanağımın oğludur bunu eləyən. Bizim əlaqələrimiz tam kəsilməyib. Bu söhbətlər gəlib çatır bizə. Lap kim olur olsun, qanun qanundur. Mənə hədələr gəlir ki, bəs mən Nərgiz xanımın köməkçisiyəm. Tez-tez deyirlər mənə ki, bəs heç nəyə əldə eləyə bilməyəcəksən. Boş-boşun özünü yorma ilə, get körlüğunla, barış otur. Mən də buradan sual verirəm sizə, cənab prezident, Mehriban xanım. Sual verirəm ki, bax, mən fəhli adamam. Əziyyətlə 3 dənə övladım var, azdaşlı övladım var. 3 dənə balalarımı mən necə saxlayayım bu kör gözlə? İş qabiliyyətimi də itirmişəm, bu sol gözüm görmür məni. Bunlar da məni, bax, bələnçik başıma oyun gətirdi. Mən xahiş edirəm bələnçik qanunsuzluqları, bələnçik bu biyabıçılıq mən buna deyirəm. Çünki mən başıma gələni sizə deyirəm. Başıma nə oyun gətiriblər, mən sizə deyirəm. Sonra bax, mecbur edirlər ki, məni, bax, nətər deyim sizə ki, küsürürlər. Hələ bir vəziyyət yaradırlar ki, mən, tək mən yox, çox adamların başına belə oyunlara gətirirlər. Mən dövlət başımızdan incək salmaq üçün, küskün salmaq üçün ki, bax, görürsən, burada belə bir qanunsuzluqlar baş verir. Düzdür, mən indi ona görə sizə müraciət elədim. Mən istəməzdim ki, bu sizin üçün bəlkə də xırda məsələdir, amma mənim üçün böyük məsələdir. Mən canlı efirlə sizə çatdırım bunu. Amma çox xahiş edirəm sizdən. Yəni, tək mən yox. Mənim kimi adamlar bilirsiniz nə qədərdir. Bu oyunlar cəmaatın başına gətirirlər ki, cəmaatı mecbur edirlər, sonra bələnçik blogerlər gelib qoşulsunlar. Düzdür, siz bilmirsiniz bəlkə də onları ki, burada nələr baş verir, nə biyabıçılıqlar baş verir. Yəni, mən buna biyabıçılıq deyirəm. Bir insan ki, gözün, həyatda gözdən vacib bir şey yoxdur. İnsan üçün hər şey qaranlıqdırsa, o dünyada heç yaşamağın yeri yoxdur. Nə biyabıçılıqlar baş verir, nə rüşvətlər alınır, verilir, haqsızlıqlıq baş verir. Əlimdə əsasım ola-ola, subutlarım ola-ola, subutlara baxan yoxdur. Məhkəmələr uzanır aylarla, illərlə. Bir il, 5 aydır mənə məhkəməm qutarmır. Bir il, 5 aydır ki, mənə məhkəməm bitmir bir dəfəlik ki, konkret. Bütün vaxt sənədlər polisdən, prokurorluqdan, məhkəmədən, bütün hər yerdən, ekspertizadan əlimdə kağızlarım var. Disk formasında da göndərmişəm, prokurorluğa da göndərmişəm, sizə də yazmışam, cənab prezident, Mehriban xanım, sizə də yazmışam. Bəlkə Nərgiz xanımın xəbəri yoxdur, Nərgiz Paşayevə də yazmışam ki, onun belə bir işçisi var, onun adından istifadə edir. Yəni, bu adam harınlıqdır bir sözlə. Xahiş edirəm sizdən, cənab prezident, ola bilər mən sizin üçün xırda bir insanam, amma özümə görə mən insanam. Mənə kömək eləyəsiniz, mənim 3 dənə övladım var. 3 dənə övladım var mənim. Yəni, mən səhər bu vətənə oğul böyüdürəm, əskər böyüdürəm. Özüm də əskərliyimi çəkmişəm, vətənə layiqlı xidmətimi eləmişəm. Bələnçik bir harın insanları siz nəzərə alasınız ki, bax, belə bir insanlar var, belə bir hakimlər var, ədalətsiz hakimlər. Siz düz də onlara gəlib özünüz görməsəz, çətin məsələdə onlara neysə subut eləmək. Mən sizdən xahiş edirəm ki, bu məhkəmələrlə, belə bir insanlarla nəzarət qoyasınız ki, Fikrət Məmmədova da mən yazmışam bu haqda, amma cavab yoxdur. Nazirlər Kabinetinə də yazmışam. Hər yerə yazmışam. Bütün sənədlər məndədir, yazdığım sənədlər. Bəlkə də yalan olmasın, bir yarım metrə hündürlüyündə sənədlər var əlimdə. Amma baxan yoxdur.